Çox yazılıb. Ancaq mən təbii olanını, olan, mənimlə olan xatirələrdən danışacağım. O da o qədər çoxdur ki, kitaba, dəftərə sığmır. Heydər Əliyevlə ilk tanışlığımız 70-ci illərin sonu, 80-ci illərin əvvəlində baş verdi. O vaxtı Gürcüstanda Komünist Partiyasının Mərkəzi Komitəsinin binası inşa olunub qurtarmışdı, hazır idi. Bizdə isə hələ tikinti ərəfəsində idi və Ulu Öndər bir qrup mütəxəssisləri Tiflisə göndərdi ki, gedək orada o bina ilə tanış olaq. Eyni zamanda da Tiflisin, qədim Tiflisin bərpa işləri aparılırdı. Təbii ki, Heydər Əliyev bu məsələ çox maraqlandırırdı və tapşırdı ki, onlara da baxarsınız, tanış olarsınız. Böyük bir qrupa mütəxəssislər, onların içində ən cavanı mən idim, 31 belə yaşım var idi. Çox yaxşı qarşılandıq, hər şeyi gördük, qayıtdıq, gəldik və görüş zamanı, qaydandan sonra görüş zamanı mən söz istədim və dedim ki, bizim bina ondan da qəşəng olacaq, güzəl olacaq. Və ikincisi də bizdə bərpa işləri daha ciddi aparılmalıdır, nəinki Tiflisdə. Çünki Tiflisin fasadların əksəriyyəti taxtadandır, ağac məhsullarındandır. Bizdə isə hamısı yonma daşdır. Yəni düz deyirsən, düşünürəm belə bir qurum yaradım abidələrin bərpası ilə bağlı. Onun əsasnaməsini yaza bilərsənmi? Dedim, yazaram. 10 gün müddətində Mərkəzi Komitənin deməli, otaqlarının birində həmkarım, dostum, rəhmətli Sənan Sultanovla biz o əsasnaməni yazdıq. Beləcə də sonradan Azərbaycan Respublikasının tarixi abidələrin qorunub və saxlanması komitəsi yarandı. 1993-cü ildə Heydər Əliyev prezident olandan ancaq onu mən çəkmişəm. Hara gedirdi, mən onunla gedirdim. Hara gedirdi. Əyəmləri bir-birinə yapışdırsın mənim çəkilərimi, burada bəlkə Moskvadan da uzağa çatar. Heydər Əliyevlə görüşlərim əslində yeniyetmə bir qızın ən böyük xəyallarından, arzularından biriydi. Və mən çağılımı da gətirməzdim ki, nə vaxtsa bu nəhəng insanla, bütün SSR-in miqyasında tanınan, sayılan, seçilən, sözü keçən bir insanla belə yaxından ünsiyyətim olacaq. Bilirsiniz, 90-cı illərin hadisələrini və biz hamımız onun Bakıya gəlməsinin necə çətin olduğunu hiss edirdik, duyurduq. Nəhayət Bakıya gəlişini də gördük və Milli Məclisdə, o vaxt Ali Sovet adlanırdı, Milli Məclisdə ona olan hücumların da bilavasitə şahidi oldum. Çünki o vaxt mən xəbərlər proqramının Milli Məclisində müxbiri idim. Günlərin bir günündə o zaman bilirsiniz 91-lər var idi və onların Milli Məclisin qabağında mitinqləri keçirilirdi. Onlar tələb eləyirdilər ki, Heydər Əliyev hakimiyyətə gəlsin, çünki artıq Azərbaycanın taliyi bir tükdən asılı idi. Təbii ki, bədxahları da çox idi, ona müxalif olan qüvvələr də çox idi. Onların da ən böyük istəyi o idi ki, bu yol bağlansın və Heydər Əliyev Bakıya gəlməsin, Azərbaycanı düşdüyü bəladan xilas eləməsin. Getdik Ali Sovetin qabağında mitingi çəkməyə və bir nəfər mənə yaxınlaşdı, dedi ki, siz Heydər Əliyevin materiallarını niyə efirə vermirsiniz, niyə çəkdiklərini göstərmirsiniz? Mən də dedim ki, valla elə bilməyin ki, mən onu sizdən az istəyirəm, amma rəhbərlik qoymur. Amma həmin günü çəkilən materialı efirə vermək üçün mən xeyli mücadilə apardım və hətta sədir məni işdən çıxmaqla hədələdi. Dedim ki, eyb yox, çıxaram, amma verin materialı efirə getsin. Çünki bilirsiniz ki, o vaxt Heydər Əliyev Naxçıvan Ali Məclisinin sədri idi və onun haqqında çəkilən hər hansı bir materialın efirə verilməməsi əslində informasiya siyasətinə uyğun deyildi. İş elə gətirdi ki, bəxtimdən həmin günü həmin materialı efirə getdi. Və üstündən bir müddət keçəndən sonra onu Bakıya dəvət elədilər, gəldi, Ali Məclisin, Ali Sovetin sədri oldu və ilk dəfə özünün arzusu ilə biz Ali Sovetdə görüşəsi olduq. Qapının arasında bizi qarşıladı o böyüklükdə insan, o qüdrətdə insan və ilk sözü mənə bu oldu. Mən bilirəm, siz mənim üstümdə çox əziyyət çəkmişsiniz. Mən dedim ki,
Mən nə edəmişəm sizin üstünüzə əziyyət çəkim? Dedi ki, yox, hər şeydən xəbərdaram. Sən demə, həmin günü insanlar onunla telefon açıblar, danışıblar, o 91-lərdən olan adamlardan biri və deyib ki, olan kəs bu materialın bir gün efirə gələcəyinə söz verdi. Beləliklə, biz onunla ilk müsahibəni aldıq. Heydər Əliyev ölkəni qarış-qarış gəzirdi. Belə səfərlərdə maşının şüşəsini endirib onu salamlayan insanlara əl edərdi. Onun təhlükəsizliyini qoruyan mühafizəçilərin etirazına baxmayaraq, hər zaman xalqın içində idi. Mən baxıram televizorda görəm, yaşlı bir kişi ilə, yaşlı bir qadınla qol-qola vurub oynayır. Bax, budur xalq. Xalqın adamı budur, millətin adamı budur. O, hər sahədə dərin biliklərə malik idi. Cavanlıq illərindən incəsənət, memarlıq, rəssamlıq, ədəbiyyat həyatının bir parçasına çevrilmişdi. Heydər Əliyev teatra çox bağlı bir adam idi. Mənim heç vaxt yadımdan çıxmaz. Bir dəfə söhbət əsnasında mənə dedi ki, mən deyir, hələ yeni yetmə çağlarımda, Naxçıvanda teatra gedirdim və bütün tamaşalara baxırdım teatrda. Naxçıvanda deyir, bir monitor var idi, Yunus adında, ona deyir, cəmaat Uzun Yunus deyirdi. Bu tamaşa vaxtı birdən deyir, görürdün ki, tamaşanın ortasında, Naxçıvan teatrında işıq kəsildi. İşıq kəsiləndə hamı deyir, indi oturub gözləmək lazım idi ki, bu Uzun Yusuf haçan gələcək, işığı deməli, bərpa eləyəcək və tamaşanın ardı olacaq. Çox adam deyir, çıxıb gedirdi, amma mən axıra qədər o Uzun Yunusu deyir, gözləyirdim, tamaşanın axırına can baxırdım, ondan sonra çıxıb gedirdim. Bu sevgini, bu məhəbbəti mən dəfələrlə teatrların özündə şahid olmuşam. O sənətə doğrudan da çox belə vurğunluqla yanaşır sənətə. Bilirsiniz, Heydər Əliyev öz həyatını başlayıb rəssamlıqdan. Ondan sonra keçmişdi memarlığa, sonra onu dəvət eləmişdilər ayrı bir ciddi idarəyə. Bir dəfə biz Müslüm Maqamayev hamısı bir yerdə idik, bağda Heydər Əliyev Müslümin anadan olan gününü keçirdirdi. Demişdi ki, heç kim söz deməsin. Bir qədər vaxt keçəndən sonra mən dedim, Heydər müəllim, icazə olar, mən köyündən bu bağın sakini kimi bir sözdür. Dedi, yaxşı, de. Dedim ki, Heydər müəllim, siz yazıcı olsaydınız, vallahi dahi yazıcı olacaqdı. Rəssam olsaydınız, ən tanınmış rəssam olacaqdı. Musiqi, bilirsiniz ki, Heydər Əliyevin sesi, çox gözəl sesi var idi. Heç danışığı onun bir mahnı kimi seslənirdi. Musiqi ilə məşğul olsaydınız, birinci olacaqdınız. Nə yaxşı deyirəm, siz siyasətlə məşğulsunuz, ona görə ki, pis yaxşı xanəndəmiz var, rəssamımız var, amma sizin səviyyədə siyasətçimiz doğrudan da o artıq da dünya bunu qəbul edir. Ala göz, ala göz, ala göz, ala göz, ala göz, ala göz. Gözüm qaldı bu yollarda, ala göz. Mənim heç, deməli, yadımdan çıxmır. 70-ci illərdə Heydər Əliyev hələ o vaxt Sovet dövründə teatra gəldi. Teatra gəldi, mən də orada idim, söhbət İlyas Əfəndiyevin Natəvan piyesindən gedir, Natəvan piyesinin tamaşasından gedir. Və tamaşaya baxdı. Bu tamaşaya baxdı və tamaşadan sonra yaradıcı kollektivlə görüşdü. Yaradıcı kollektivlə. Və mən sizə deyim ki, Sovet və Azərbaycanda və ümumiyyətlə Sovet İttifaqında elə bir təcrübə yox idi ki, rəhbər, Respublikanın rəhbəri geçsin, deməli, səhnənin arxasına keçsin, bir-bir təhlil eləsin, fikrini söyləsin. O, ilk dəfə Azərbaycanda oldu. İlk dəfə Azərbaycanda bunun əsasını Heydər Əliyev qoydu. Və o tamaşada da, Natəvan tamaşasında da səhnənin arxasına keçdi, tamaşa çox xoşuna gəldi. Bir-bir aktyorların ifasını təhlil elədi. Bilirsiniz,
Yenə deyirəm, söhbət təbrik eləməkdən, sadəcə olaraq təbrik eləməkdən getmir. Bu, bəlkə də olub çoxdur. Amma söhbət bir teatr şünas kimi teatr tamaşasını təhlil etməkdən gedir. Lənkəranda, deyəsən, müşavirə idi. Yenə çıxışlar oldu orada. Məni həmişə kimi saxladılar sonda. Onda bizim nazirimiz var idi. Mədəniyyət mavini idi, Mamed müəllim. İndi mən səhnəyə çıxmışam, mən səhnədən buraxmaq olar. Səhnəyə girdim, işə qutardı, oxuyacağım. Oxuyuram. Özə bu müşavirədən yorulublar bunlar, çıxıblar. Görürəm ki, oradan Mamed müəllim belə əllərim belə elib. Bəs oxuma. Mən səhnəyə girdim. Oxumaya bilərəm. Oxuduqca oxuyuram. Belə elədim. Dedim, bunlar qoymayacaq məni əlimlə. Əlimi uzatdım. Mamed müəllim, əgər Heydər müəllim istəyirsə, mən oxuyum. Niyə belə eləyirsən? Güldü, gülüşmə keçdi orada. Heydər müəllimi, Polat səsi. Oradan, Zeynab, oxu. Oxu, nə qədər ürəyin istəyir, oxu. Görürsünüz, bu da onun. Mən danışdıqlarım hamısı Heydər Əliyevin sadəliyi, insana qiymət verməyi, insanları sevməyi idi. Mən bunu heç vaxt yadımdan çıxarta bilmərəm. Getdi İtaliya, Roma'da görüş oldu. Prezidentlə görüşdü, baş nazirlə görüşdü, səhərsi gün iş adamları ilə görüşdü orada. Üçüncü gün biz getdi Liyapa. Orada biz mindi parakoda getirdik Kapri. Kapri ne Kapri? Güzel bir yer. Biz kaydanda orada meydan var idi. Meydanda toy gedirdi. Zaman geldiğinde ben yakınlaştım prezidente. Prezident geldi öptü, eledi, tebrik eledi. Sonra kıza hediye verdi. Bir tane kalça verdi. Oğlana da nese verdi. Sonra biz gəldik böyük bir zalda tələllər təşkil eləmişdik. Yemək, içmək, mənəmin, tans, oynamaq. Həm bizinkilər, həm də olan oynadılar, prezidentini oynatdılar. Allah rəhmət eləsin, Oxtay, Azərtəzin fotoğrafı. Onunla mənə yeri olmadı. Dedim, Oxtay, burada biz niyə qalmışıq ayaq üstə? Əlimizdə də kamera. Gəl çıxaq şölə, hər yerdə kafe var, yine otaq bizdə orada. Biz gəlib oturanda bir də daldan biri qışqırır. Sərdar! Deyim, Rəfa bəlim, nə qışırırsan? Dinə, prezident dedi ki, get gör, uşaqlar hara gedir? Niyə oturmadılar? Gəldi, dedi, yox, burada oturmayın. Oturuz burada, mən özüm gələcəm. Bir iki saatdan sonra bu gəldi. Bizlə də biraz oturdu. Sonra durdu, gəlib gəldik. Ha, belə şeylər var idi. Formal danışmırdı sənətdən. O dərindən sənəti xoşlayan bir adam idi. Yadıma düşür, 97-ci ildə Heydər Əliyev doğramacı ilə birlikdə, İhsan Doğramacı, məşhur ictimai xadim, Türkiyə, alim, pediatr, onunla bir yerdə, onların dostluğu var idi. Onunla bir yerdə gəldi İlyas Əfəndiyevin Hökmdar və Qızı tamaşasına baxdı. İndi Qarabağ namadə ilə gedir. Və tamaşa onun çox xoşuna gəldi. Yenə səhnənin arxasına keçdi. Yenə bir-bir aktyorlarla, bir-bir bütün yaradıcı kollektivlə danışdı, təhlil verdi və dedi ki, bunu mütləq iki seriyalı film çəkmək lazımdır bundan. Mən doğru dedim, əlini mənə uzatdı və dedi, sən də bunun senarisini yazarsan. Konsertdi sarayımızda. Orada demək, Tereşkova gəlib. Bir də Emil Sayın. Oturublar zalda. Mən də həmişə kimi sonda çıxıram oxumağa. Emil Sayını gördüm orada, dedim, bir dənə türk mahnısı oxuyacağım burada.
Amanın günüdür, amanın günüdür. Oxuma, Tereşkova buradadır. Deyərlər ki, Türk mahnısı oxuyur Tereşkova. Dedim, mənim nəyimə lazımdır? Tereşkova özü üçündür. Bu, mənim millətimin qızıdır. Mən oxuyacağım. İstəyirsiniz, çıxın, dedim. Deyərlər, mən çıxıram səhnəyə. Çıxdım, oxudum, üç ay məni. Üç ay məni bıraxmadılar konsertə. Dedilər, sənə cəza verildi ki, sən Türk mahnısı oxumsan. Bu gedir Heydər müəllimə, əzizimiz, canımız, ciyərimiz. Heydər müəllimə gedir, çatır və bir gün konsert olanda soruşur ki, bəs Zeynəb hardadır? Niyə yoxdur konsertdə? Dedilər ki, ona icazə vermək. Kim icazə vermir? Bir də gördüm, mən evdəydim, evdən çağırdılar məni. Çıxanda Heydər müəllim dedi mənə ki, Zeynəb, sən nə edəmsən ki, bunlar belə? Dedim, mən Tereşkova üçün oxumamışam. Öz millətimdir, Türk millətidir. Hə, dedi, əcəb eləmsən. Sənət sahəsi onun üçün doğma bir sahə idi. Onun içində bir sənət eşqi var idi. Onun daxilində bir sənətə böyük bir hörmət, böyük bir ehtiram var idi. Onunla canlı ünsiyyətdə olanların ən çox istifadə etdiyi epitetlər. Uzaq görən, tələbkar, yeri gələndə çox sərt, eyni zamanda mehriban, sadə, səmimi, zarafatçıl. O həddindən artıq sərt adam idi, bunu hamı bilirdi. Amma bu sərtliyin arxasında o qədər böyük bir ürək vardı ki, o qədər böyük bir səmimiyyət vardı ki, onunla ünsiyyətdə olan o sərtliyi artıq hiss eləmirdi. Çoxları deyir ki, Heydər Əliyevin gözlərinin içinə baxmaq qeyri-mümkündür. Onun gözlərində qeyri-adi bir cazibə qüvvəsi var. Doğrudan da elə idi. İnanırsınız, mən sualları verirdim, amma fikrim-zikrim onun gözlərinin içindəki o böyük səmimiyyətdə idi. Heydər Əliyevdə çox insanlara xas olmayan bir səmimiyyət vardı. Heydər Əliyev dahi siyasətçi, dahi rəhbər, amma onunla bərabər Heydər Əliyev həyatı sevən adamdır. Həyatın incəliklərini sevən adamdır. Olmurdu ki, elə bir konsert ki, Heydər Əliyev bizi ilə görüşməsin. Hamının yanında deyərdi, hamından gözəli Zeynəbdir. Ləzzət verirdi mənə. Prezidentlə işləyəndə o adama enerji verirdi, adam yorulmaq bilmirdi. Ha yorula, sanıyırsan yox. Elə bilək, onu görəndə adam elə bilək ki, bu adama enerji verir. Mən çox xoşbaxt adamam bu üçün. Nəyə görə, elə bir adamla işləmişəm. Onun iş rejimi ağla sığmaz dərəcədə gərgin idi. Hər gün səhər saat 6-da durur, 40-45 dəqiqə idmanla məşğul olur, sonra iş başına keçərdi. Evə gecə 2-də, 3-də qayıdardı. İncəsənət ustaları, incəsənət xadimləri, incəsənət sahəsində çalışan adamlar böyük fədakar adamlardılar. Onların həyatı, bəzən görürsən ki, səhnədə baxırsan, necə xoşbaxt adamdır, gözəldir, göçəkdir, oxuyur, oynuyur, nə bilim, çox şəndir. Ancaq səhnənin arxasında onun həyatı necədir? Onu çox adamlar bilmir və təsəvvür də edə bilmirlər. Mən bunları bilirəm. Ona görə də həmişə mən bizim incəsənət ustalarını cəmiyyətdə hamıdan üstün tuturam. Yaddaş haqqında əfsanələr dolaşırdı. Adları, tarixləri, sifətləri çox yaxşı yadında saxlayırdı. İnsanı bir dəfə görür, sonralar onunla digər məkanda, rastlaşıqda deyirdi. Sən burada nə gəzirsən? Axı, sən Ucarda yaşayırdın. Onun iş tərzi fantastik idi. Belə, yəni buna davam gətirmək və həmişə formada olmaq bu çox çətindir. Amma o bacarırdı bunu. Onda Heydər Əliyev artıq Moskvada işləyirdi. Birinci günlərdir işə başlamışdı. Və mənim bir dostum var, Zeynə. İndi təqaüdçüdür artıq, amma bu Rusiyanın birinci onkoloqu idi. Və axşam gəlib oturmuşuq dostumuzun evində. Bu mənə deyir, bu sizin Heydər Əliyev haradan bütün bizim dərdlərimizi bilir? Haradan bu belə yaxından bələddir bizim işlərimizə?
Yani bu doğrudan elədir. O burada her şey işləyir. Yaddaş işləyir, zeyin işləyir. Burada her şey işləyir. Ve o bilirsiniz deyək ki hansısa avtomobil zavodunda görüşürdü. Baxın, danışırdı, onların bütün dertlerini bilirdi. Rusya'da o çok adını kaldırmıştı. Ruslar bak taksiye minirdiniz, sürücüler deyirdi ki, aa, sizin bilirdi ki Bakı'dansan, deyirdi, aa, sizinkidir, buraları düzeltecek. Elə inanırdılar ona, doğrudan da eləydi. Sibir'e gidip, oraya gidip, her yerde onun yeri var idi. Bizim birinci söhbətimiz təxminən 1 saat 20 dəqiqə çəkdi və mən bir şeyə də heyrət elədim ki, biz saat qurmadıq danışanda, nə qədər danışacaqdısa danışacaqdı və sonuncu nöqtəni qoyandan sonra dedi, təxminən 1 saat 18 dəqiqə danışmış olduq yəqin ki. Operatorlara baxdım, dedilər, bəli, 1 saat 19 dəqiqədir siz danışırsınız. Rəhmətli Zərifə xanımın ad günüdür. Zərifə xanım bildiyiniz kimi Moskvada Novodeviç qəbristanlıqda dəfn olunmuşdu. Və Heydər Əliyev qərara gəlir ki, onun cənazəsini Bakıya gətirsin. Yenə də qəflətən Fəxri Xiyabana çağırıldıq, gəldik, özü də gəldi. Əziz Əliyevin məzarı qarşısında dayanıb İki böyrə baxırdı. Sonra keçdi sol tərəfə bir xeylaq. Baxdı, dedi, bura. Və sonra onlar getdilər Moskvaya. Yeltsinlə görüşü var idi. Rafael müəllimi də özü ilə apardı və oradan çıxanda qayıtdı, dedi, Rafael, sən də gedirsən, mən də çıxıb gedirəm. Bəs burada bunlara kim nəzarət eləyəcək burada hazırlıq işlərinə. Rafael Məl dedi, Elbay buradadır da. Baxdı, belə çox ciddi, belə bir xeyla baxdı, baxdı, mənə qayıtdı, dedi, bacaracaqsan mı? Dedim, əlbəttə, bacaracaqam. Çıxdı, getdi. Və biz o yeri hazırladıq və orada, o yerdə torpağa tapışırıldı ikinci dəfə. Bax, o hadisənin də iştirakçısıyam və yeganə bir dəfə mən Heydər Əliyevin çevrilməyini gördüm. Dəfn bitəndən sonra, qurtarandan sonra keçdi arxaya, üzün döndərdi həmən o yerə ki, bugün özü o yerdə yatır. Üzü ora durub, baxırdı, çiyinləri titriyirdi. Başa düşdüm ki, ağlayır. Çox incə qəlbli bir insan idi. Və düşünürəm ki, illər bizi ondan uzaqlaşdıqdıqca biz ona daha çox yaxınlaşırıq, biz onu daha yaxşı dərk edirik, daha gözəl dərk edirik. Və düşünürəm ki, bugün cənab İlham Əliyevin gördüyü bütün işlərin müəllimi, bütün işlərin rəhbəri, bütün işlərin ilham verici qüvvəsi məhz Heydər Əliyevdən gələn o səmimiyyətdir, o mehribançılıqdır, insanları başa düşmək, anlamaq və ən başacası ölkəsinə, millətinə xeyirli və vacib olan işləri görmək qabiliyyətidir. Biz fəxr edirik ki, bizim xalqımız öz böyük şəxsiyyətləri vasitəsilə Azərbaycanın milli mənəvi dəyərlərini daimi qoruyub saxlamış, onları zənginləşdirmiş və bugün ümumi bəşəri dəyərlərin bir hissəsinə çevirmişdir. Zamanın öz hökmü var. Onun hökmü ilə nəsillər dəyişir. İnsanlar dünyasını dəyişir. Amma Əlahəzrət zamana qalib gələnlər də var. Onlar əsrlərdə yaşayır. Özəl günlərdə yaşının üstünə yaş gəlməsə də o yaşayır. Bizə miras qoyduğu, ölçüyə gəlməz qədər böyük əməlləri, yaxşılıqları ilə, bəzən əlçatmaz bir zirvə kimi deyil, nəfəsi duyula biləcək qədər yaxın doğma insan kimi. Təkcə kitablarda, filmlərdə, dildə deyil,
həm də şükranlıqla onun üçün ayırdığımız ürəyimizin gözə görünməz bir yerində, dualarımızda.